atalar sözü var. İnsanı geyiminə görə qarşılayarlar, ağına görə yola salarlar. Gəlin görək Bakı sakinləri nəyə üstünlük verir? Ağla yoxsa geyimə? Brand marka geyimləri yəni ki üstünlük verirsiniz? Gücüm çatmır onları almağa hələ ki. Üstünlüyü də verə bilmərəm. Məncə özü yaraşan geyinsə daha yaxşıdır. Nəinki brand. Özünə yaraşan. Bəs siz? Mən də həmçinin. Bəs heç bahalı geyimləri almağa can atmısınız? Yox. Qəşəngdirsə, büdcəmə uyğundursa alaram. Hamı bahalı geyinmək istəyər, hamı brend geyinmək istəyər, amma büdcəyə uyğun geyinir hamı. Sadəcə məncə az pulundan da qəşəng zövqü görünmək olar. Siz heç özünüz can atmısınız bahalı geyimlərə? Təbii ki, imkanım daxilində. Bəzən elə olub ki, məsələn, geyim çox xoşumuza gəlib və brenddir. Məbləğ bahadır, amma yenə də çalışmışıq da əldə etmək. Brendsiz adam olar da. Brend markalı, yəni bahalı geyimlərə üstünü versiniz? Yox, indi cibim məcbur eləyənə gedir. Hansı ki, gücüm çatır, ona da gedirəm. Yoxsa belə brend yalan deyirəm. Heç can atırsınız bahalı geyimlərə? Atmaq yox, atmaqdan bir şey çıxmır. Gərək cibdə bir şey olsun. Çamaat necə geyinir, mən də istəyirəm bahalı geyinim deyə. Niyə görə də, səbəbi nədir? Belə də... Səbəbi odur ki, istəyirəm ki, təmiz geyinim də, yaxşı olan, belə geyimim yaxşı olsun. Daxilim yaxşıdır, geyimim də yaxşı olsun. Büdcəyə uyğun düşünürəm ki, hər insan istər brend, istərsə də digər geyimlərini istifadə edə bilər. Yəni, hal-hazırda ölkəmizdə hər qiymətə, həm kasıb, həm varlı üçün hər qiymətə geyimlər var. Maddi imkana görə baxır ki, o paltar ala biləcəksən yoxsa? Xüsusən qiymətinə görə, yox, xoşuma gəlirsə alıram. Belə xoşum gəlir, məsələn, maraqlanıram. Mənim üçün əsas qiymət deyil. Əsas görünüş yaraşırsa əgər mənə, xoşuma gəlir. Nəyə bəyənirəmsə onu da alıram. Fərqi yoxdur, bahalı ya ucuz. Əsas stilimə uyğun olsun. Brend geyim əlbəttə ki, üstünü verəm, ancaq bahalı demək, brend olanda bahalı olmaya da bilər. No, v любом случае, обычно скидка olanda bu qədər olur. Siz insanlara geyiminə görə qiymət verirsiniz, yoxsa? Ağılına görə, dərakəsinə görə, ürəyinə görə. Öz xüsusiyyətlərinə görə. Səmimiyyətinə görə. İlk dəfədən, birinci söhbətdə səmimi qəbul edirəmsə, yəni heç insanın geyiminə onda baxılmır. Ağılına görə, bir paltar nədir? O, bir şeydir, əsişər adamın öz içəri daxili yaxşı olsun, yaxşı tərbiyəli mərfətdə olsun. Paltar heç bir şeydir. Təbii ki, insanlara ağılına görə qiymət verilir. Amma zahiri görünüş sadəcə onu ilkin, onun haqqda psixoloji durmaqda ilkin məlumat verir. İnsanlar insanlığına görə. Davranışına görə. İnsanlara xasiyyətinə, xarakterinə, necə adam olmasına görə qiymət verir. Qiymə üstünlük verirəm əslində, zövqə əsasən, zövqəli qiymə üstünlük verirəm. Amma ki, belə sonra ağılına baxıram. Ağılı üstün olmalıdır qiyiminlə. Düzdür, insanı qiyiminə görə qarşılayıb, ağılına görə yola salırlar. Amma dəyişir də. Mən insanlar qiyiminə görə qiymət vermirəm. Əslində, yox. Deyim var, geyimə görə qarşılayırlar, ağlara görə yola salırlar, amma əslində yox. Baxır düşdüyün mühitə, düşdüyün yerə cəmiyyətə. İnsanın mənəvi dünyasına görə qiymət verirlər, geyiminə görə heç vaxt. İnsanın belə götürək də, geyimi var, insaniyyəti yoxdur. İnsan da var ki, geyimi yoxdur, amma insaniyyəti var. Geyiminə görə qarşıla, ağlına görə yola sal. Bununla fraz... Geyiminə görə deyil, görünüşünə görə. Yəni, səliqəlidirmi? Sonra görünüşdə nə önəmlidir? Yəni onlara görə, geyiminin, onsuz da baxanda geyiminin brend olub olmadığını hər adam bilmir ki. İndi zamanda hər şey dəyişir, atılar sözləri də dəyişir, indi ki sən manaya uyğun deyilmiş onlar. O, ağıl ayrı şeydir, paltar ayrı şeydir. Ağıl gözəl, insanı gərək ağıl olsun. Tutduq işi bilsin, getdiyi yeri bilsin, tərbiyəli olsun. İndi biri var ki, paltar... Bunu soyun, başqasını geyin, nə olacaq? Çünki geyim insan haqqda ilk təsiratı yaranır. İnsan hətta bir iş görüşməsinə gələndə belə ilk öncə sənin geyiminə nəzər verirlər. Təbii ki, sən ora çox çirkin, çox natəmiz bir geyimdə gəlsən, sən təbii ki, nə qədər ağıllı olursan ol, artıq ilkin təsiratını 1% aşağı salmış olursan. Cari görüşəmdə olmalıdır. Geyim də şıx olsa, yaxşı olsa təbii ki, yaxşıdır. Amma əsas geyimdir, belə deyək. Geyimə də süni verilməlidir. Yəni cəmiyyətdə yaxşı yer tutmaq üçün geyimə də fikir vermək lazımdır. Yəni ağlına görə qarşıla ağlına gedə yolaşsa, mən belə atalar sözü var yaxşı atalar sözü, amma elə atalar sözü var, onda nisbidir. Elə insan var, qəşən giyinir, yəni hər şey normal, amma ki, yəni özünə aparmağı, belə mənəviyyatı sıfırdır. Amma elə insan var ki, ağlı yüksəkdir.
baxırsan ki başdan ayağa gözəldir. Həm daxil, həm görünüşü, həm paltarı, amma ağız nasır heç nə. Gözdən düşür. Heç bir dəyəri olmur. Baxır mühitə əslində yox. Çünki bəzən elə insanlar ki, elə vəziyyətdə düşə bilər ki, o qədər ağıllı ola bilər, amma geyim tərzi fərqli. Nə geyməyinə asılı olmayaraq, insanın əgər yəni mənəviyyatı səviyyəsi varsa, insan ağzını açıb bir cümlə deməklə insanı tanımaq olar. Yəni geyimin ona məncə dəxli yoxdur. Yəni ilk görünüşdə geyimə görə insanlar qəbul edilir, ancaq ola bilər ki, ağlı normal deyil, normal danışa bilməyir, normal danışıq qabiliyyəti, davranış qabiliyyəti yoxdur ona görə. Bizdə beyindir, ağıldır, danışıqdır, qabiliyyətdir. O geyim hələ bəlkə, onda rol oynayır, amma ki, əsas rol ağıl, sabah, danışıqdır. Bu adam 20 minli mal giyinsin, amma insanlıqda yoxdur. Adam da var ki, 10 manatlıq palta giyinsin, o 20 minlidən üstündür. Xeyr, xeyr. Nəyə görə razı deyilsin? Razı deyiləm də, davranışına görə qarşılayırlar adamı. Kakoy privet, takoy atvet.